Salam, axşamınız xeyirli olsun. Əfsanə, biz dəsti və bizi izləyən bütün tamaşaçılarımızı salamlayırıq. Bəli, artıq 36 gündür ki, Laçın Xankəndi yolunun Şuşadan keçən hissəsində keçirilən etiraz aksiyası səngimək bilmir. Bu gündə, elə geridə qalan 35 gündəki olduğu kimi aksiya davam etdi. Ekofəallar, vətəndaş cəmiyyətinin könüllüləri, gənclər, ərazilərimizdə törədilən ekoloji terrorun mütləq şəkildə dayandırılmasını ciddi şəkildə tələb edirlər və gün keçdikcə onların qətiyyəti biraz da artır. Ümumiyyətlə, aksiya dinç xarakteri daşıdığından geridə qalan günlərdə olduğu kimi bu gündə ərazidən humanitar yüklərin keçirilməsi üçün tam şərait yaradıldı. Bu gün ərzində, yəni bu saata qədər ərazilərimizə müvəqqəti dayanan Rusiya Sülhməramlı kontingentinə məxsus 30-a yaxın təminat, təchizat və minik avtomobili ərazidən sərbəst şəkildə hərəkət etdi və bildirim ki, bu günə qədər aksiyalar başladığı gündən bu günə qədər yüzlərlə avtomobilistlər Beynəlxalq Qızıl Xaç Komitəsinin istər də Rusiya Sülhməramlı kontingentinə məxsus təminat təchizat avtomobillərinin keçidi üçün bu ərazidə şərait yaradılıb. Amma artıq 36 gündür ki, bu yoldan qanunsuz yüklərin daşınması dayandırılıb elə bu aksiya iştirakçılarının sayəsində. Aksiya, yəni şüarlarla müşahidə olunan bir aksiyadır. Yəni hazırda musiqi səslənir və bayrağımız dalğalanır, bayrağımızı görürsünüz. Elə həmişə uca olan bayrağımız bu gündə aksiya yerində dalğalanır və gənclər də bildirirlər ki, tələbləri yerinə yetirilən günə qədər burada dayanacaqlar və öz tələblərini mütləq şəkildə yerinə yetirildiyinin şahidi olacaqlar. Ümumilikdə bu saata qədər olan xəbərlər bunlardan ibarət idi. Söz yenidən sizdədir. Əfsanə.